Gəl gör, nə olacaq ki? Al özünün de, al ha. Oy, Nara, sən öz, sənə bir dəqiqə baba, sənə mənim kimdən oğlan lazımdır. Cavan, aktiv. Mən qocayam ki. Baxı ya, baba, canı sulu da, mənim kimi canı sulu. Özüm ölüm. Sənə pişivi dırmaşdıraram ya ağaca, oğraş yalan deyən. Onda olsun deyirəm. O, heç nə baba, belə baş salasan ikisinin arasına. Özün üçün kayfı vuttasan. Tıma, silvişni yağı da vurasan. My music home. Nara, gəl görüş, nə olacaq ki?